Əslində insanın edə bilməyəcəyi çox az işlər var. Bəzən dostları təəccübləndirmək maraqlı olur. Həyatda bir peşə ilə yaşamaq, yaratmaq mənə heç vaxt maraqlı olmayıb. Zənnimcə istedad peşə deyil, insanın bacarığıdır. Bu il məni yeni ilə qovuşdurur. Çayla çəkdiyim nümunələri nəhayət sizə təqdim etməyə qərara gəldim. Bu bacarığın sirrini isə sizə sərgidə deyirəm. Çayla yaranan əsərlər yeni ildə tezliklə Ramil Qasımovun təqdimatında.